Salam, xoş gördük sizləri. Bu gün ingilis dili 3-ci sinif, bölmə 4-ün dərs birinci izahını verəcəm sizlərə. My school mənim məktəbim. Çalışma birə nəzər salaq. Match the words to the picture. Şəkillərə uyğun olaraq söz, sözləri uyğunlaşdırın. Birinci sözlərimizə nəzər salaq. 1 window pəncərə, 2 teachers room müəllim otağı, 3 gym idman zalı. 4-cü canteen yeməkxana, 5-ci door qapı, 6-cı ceiling tavan, 7-ci corridor dəhliz, 8-ci classroom sinif otağı. İndi bunları şəklinə uyğun olaraq uyğunlaşdıraq. 1-ci window pəncərə. Pəncərə C variantına uyğun gəldi. Pəncərə C-yə uyğun gəldi. 1-ciyə C variantı. 2-ciyə teachers room Tea chair room ikinciyə i variantı uyğun gələ bilər. Üçüncüyə isə gim idman zalı. Gim idman zalına isə h variantı uyğun gələ bilər. Kantin yeməkxana. Yeməkxana isə c variantına uyğun gələ bilər. Dördüncüyə oldu c variantı. Beşinci door qapı Qapı burada B variantına uyğun gəlir, birinci şəkildəki B variantına uyğun gəlir. 6-cı ceiling tavan. Ceiling tavan yenə şəkil 1-ci də D variantına uyğun gəlir. D variantı 7-ci koridorda şəkil 1-dəki A variantına uyğun gəlir. Classroom sinif otağı. Sinif otağı isə F variantına uyğun gəldi. Bu da F variantı. 2 nömrəli çalışmaya baxaq. Describe the classroom. Sinif otağını təsvir edin. Deməli, məsələn, This is my classroom. Bu mənim sinif otağımdır. It's large and light. O geniş və işıqlıdır. Məsələn, deyə bilərik there are e, there are 1 2 3 4 5 desks in my classroom. Mənim sinif otağımda 5 ə e, parta var. There is a teacher's table in my classroom. Sinif otağımda müəllimin stolu var. Bir pəncərəsi var, qapısı var. Bu formada deyə bilərik. Çalışma 3. Read the text, mətnə oxuyun. Are the sentences below the text true or false? Aşağıda verilmiş mətndən aşağıda verilmiş cümlələr doğrudur yoxsa yanlış? I'm Anar, mən Anaram. This is my school. Bu mənim məktəbəmdir. It's large and clean. O böyük və təmizdir. We have got a big gym. Bizim böyük idman zalımız var. We have got a canteen at our school. Bizim məktəbdə yeməkxanamız da var. It's wide and clean. O geniş və təmizdir. We have got a nice classrooms. Bizim gözəl sinif otağımız var. It has got three windows and a door. Onun 3 pəncərəsi və qapısı var. The ceiling is high. Tavan hündürdür. We have got 15 desks and a teacher's table in our classroom. Bizim sinif otağında 15 parta və müəllim stolu var. The board is on the wall. Lövhə divardadır. This is my school bag. Bu mənim məktəbli çantamdır. I have got books, notebooks, a pencil case, a ruler in it. Onun içində mənim, demək kitab çantamda, sumka çantamda kitablarım, dəftərlərim, karandaş qutum və xətkəşim var. My pens, pencils, eraser are in the pencil case. Mənim qələmlərim, karandaşlarım, pozanlarım karandaş qutusunun içərisindədir. Ə, xatırladım ki, 2 nömrəli çalışmanı da şəkila baxaraq bu mətn əsasında da, ə, qısa olaraq bu formada da yaza bilərsiniz. İndi isə məcmlələri 7 cümlə verib, 7 cümləni oxuyuruq. Hansı mətina aid? Doğrudur və yax da yanlışdır. True doğru, false yanlış. 1-ci We have got a gym at our school. Burada deyir bizim məktəbdə kitab ım, idman zalımız var. Bəli, burada ver we have got ever must be big gym demək ki birinci true doğrudur ikinci we haven't got a canteen at our school bizim məktəbdə yeməkxanamız yoxdur ancaq burada diqqət yetirsəniz we have got a canteen deyər varımızdır deyər məktəbdə yeməkxanamız var demək ki bu ikinci false-dur üçüncü sualda the canteen is light and clean yeməkxana işıqlı və təmizdir bəli qəti yetirsək deyir it's bright and clean. O işıqlı və təmizdir. Demək ki, 3-cü true doğrudur. 4-cü a və classroom is not nice. Bizim sinif otağımız gözəl deyil. Xeyr, orada məktəb sinif otağından e, baxın, burada verib, deyir ki, we have got a nice classroom. Bizim gözəl sinif otağımız var. Demək ki, 4-cü sualımızın da cavabı false olacaq, yanlış olacaq. 5-ci We have got 16 desks. Bizim 16 partamız var. Burda isə deyir ki, we have got 15 desks and a teacher's table. 15 partamız və müəllim stolumuz var. Ona görə 15 parta dediyinə görə 5-ci false, yanlış olacaq. 6-cıda The classroom has two windows. Sinif otağının 2 pəncərəsi var. Burda isə deyir ki, it has got three it has got three windows. Onun 3 pəncərəsi var. Demək ki, bu false-dur, yanlışdır. 7-ci də my pens and scissors are in my pencil case. Mənim qələmlərim və qayçılarım. Burda isə qayçı söhbəti getmədiyinə görə bunu da false götürürük. 4 nömrəli çalışmaya baxaq. Ask your friend what she veya the he has got in his bag or her bag. Dostundan onun çantasında nə olub-olmadığını soruş. Məsələn, e boy's name oğlanın adı ilə e boy's bag oğlanın çantası ilə. Məsələn, deyə bilərik: Has she got a pen in your bag in e, her bag? Onun çantasında e, tutaq ki, deyək qələmi var bu formada soruşmaq olar. Right 5 nömrəli çalışmada right what you have got in your bag sənin çantanda nə olduğu haqqında yaz. Özünüz çantanıza baxırsınız, çantanızda nələr varsa ona uyğun olaraq cümlələr yazırsınız. Məsələn, I have got a pen in my bag. Məsələn, mənim çantamda qələmim var. I have got three pencils in my Back. Çantamda 3 karandaşım var. I have got books, notebooks, razors, crayons in my back. Çantamda qələmlərim, kitablarım, dəftərlərim var, deyə bilərik. 6 nömrəli çalışmada draw a picture of your school is məktəbinin şəklini çək, write 5-6 sentences about your school. Öz məktəbin haqqında 5 və ya 6 cümlə yaz. Məsələn, This is my school. Bu mənim məktəbimdir. My school is large and light. Məktəbim böyük və e, işıqlıdır. Sonra we have got a canteen in my in our school. Məktəbimizdə yeməkxana var. Bu formada yaza bilərsiniz. 7 nömrəli çalışmada Read the letter combinations and the words, write them in your notebook. Şəhərflərin verdiyi səslərə uyğun olaraq sözləri də oxuyub və dəftərlərinizə yazın. OW hərfləşməsi O və AU kimi oxunur. Məsələn, window, brown. Deməli, OW hərfləşməsi iki cür səs verdi. Bir OU səsini, bir də AU səsini. Məsələn, window-da window, da, window brown da is a brown owl səsinə verdi. i e, i hərfləşmələri uzun i səsini verir. Məsələn, ceiling tavan sözü. Sonra yellow yellow da ou səsini verdi. snow da ou səsini verir. brown owl, flower, ow, cow, ou səsini verdi. receipt İ i hərfləşməsi uzun i səsini verdi. Bu günlük dərsimiz bu qədər. Sağ olun. Digər dərslərdə görüşənədək.